Bakıda fəaliyyət göstərən HB Güvən Klinikasında əməliyyat zamanı vətən müharibəsi qazisi Hüseynov Ülvi Məsum oğlunun sağlam ayağı yanıb. Buna görə də qazi tibb müəssisəsini məhkəməyə verib. İddia edilir ki, qazinin HB Güvəndə ayağı amputasiya olunan zaman digər ayağı yandırılıb. Daha doğrusu, əməliyyat zamanı qanın qarşısını almaq üçün istifadə olunan cihaz partlayıb və qazinin ayağı xəsarət alıb. Bunun nəticəsində Ülvi Hüseynovun ayağının bir barmağı da amputasiya olunub. Həkimin də mənə dediyi söz zarafata salıb dediyi söz bu olub ki, bir dənə barmaqdır da, onu kəsib götürəkdir, burada nə var ki, gülə-gülə bu sözü deyibdir. Əməliyyat tanınmış professor travmatoloq Çingiz Əlizadənin rəhbərliyi ilə keçirilib. Çingiz Əlizadə isə bu işdə özünü günahkar hesab etmir. Bildirir ki, elektrotedi vaxtı-vaxtında yoxlamadan keçirirlər. Bu aparat klinikaya standart gəlir. Qeyd edək ki, ötən il sentyabrın 20-sində əməliyyat edilən 22 yaşlı qazi məhkəməyə müraciət etməklə ona dəyən maddi və mənəvi ziyanın ödənilməsini tələb edir.